Azərbaycan qanunvericiliyinə görə xarici vətəndaşların Azərbaycanda torpaq alqı-satqısı həyata keçirməsi qanunvericiliyi ilə qadağan olunur. Yalnız xarici vətəndaş Azərbaycanda torpağı icarəyə götürə bilər. Amma xarici vətəndaşın Azərbaycanda mülk sahibi olmaq imkanları var, qanunvericiliyi ilə buna imkan verilir, o halda ki, aldığı mülk fərdi yaşayış evi olmasın. Yəni, fərdi yaşayış evinin torpağı varsa əgər, həmin torpağın sənədləşdirilməsində, xarici vətəndaşa satılmasında problem çıxır ortaya, qanunvericilik buna imkan vermir. Ona görə də xarici vətəndaş bu alqı-satqını həyata keçirə bilməz. Amma məsələn deyək ki, xarici vətəndaş yeni tikilən bir binanı ala bilər bütünlükdə. Çünki xarici vətəndaşın Azərbaycan qanunvericiliyinə görə bu alqı-satqını həyata keçirməyə imkanları var. Və yenə deyirəm ki, bura aiddir yeni tikilidə, köhnə tikilidə torpaq sahəsi istisna olmaqla bütün daşınmaz əmlak subyektləri, yəni qeyri-yaşayış sahələri də daxil olmaqla.